Salam məlumatlar, xoşurduq. Miğim tanıma hazırlaşan müəllimlərə dəstək məqsədilə çəkdiyim video izahlardan üçüncüünü paylaşım. Xoş seyirlər. Deməli, pağır birinci sualım. Fokus məsafəsi F olan çökük sfərik güzgü üzərindən şəkildəki kimi işıq şüası göndərilir. Buna əsasən, qaydan işıq şüasının yolu hansı variantda doğru göstərilmişdir? Deməli, burada gördüyümüz kimi işıq şüası baxın bu şəkildə düzgün üzənlər düşür. Yəni bu hansı formada əks olunacaq? Təbiən öncə biz düzgünün perpendikulyarlarını çəkməliyik. Perpendikulyarlar əsasən düşmə bucağı nədirsə, qaytma bucağı da olar. Perpendikulyarlar da hardan çəkilər? Mərkəzdən. Çünki sfərik yüzgü dediyimiz bir kürədir. Eee, kürəyə də perpendikulyar mərkəzdən gəlir. Yəni radiusu perpendikulyar olur tərəfə. Bunun mərkəzi də bu nöqtədə. Deməli mərkəzdən bura çəkirik və bura perpendikulyardı. O zaman düşmə bucağı budur. Düşmə bucağı nədirsə, qaytma bucağı da o qədər olmalı. Qaytma bucağını çəkdiyimiz zaman və ortalama bu şəkildə olur. Demək ki, baxın T ilə F arasında bir nöqtədən ə, əks olunub getmiş olacaq. T ilə F arası əks olunmalı. Bax bu da B-də olan cavabdır. Gördüyünüz kimi bax mərkezdən perpendikulyarlarını çəkdik. Düşmə bucağı nədirsə qaytma bucağında o qədər olur. Bu düşmə, bu da qaytma. Doğru cavab olur B variantı. Baxaq ikinci suala. Çəkici g olan cisim, çəkici g olan blokla şəkildəki kimi tarazlıqdadır. Deməli burada cismin çəkisi də g-dir və blok çəkisi də g-yə bərabərdir. Buna görəsən F qüvvəsinin neçə g olduğunu tap. Deməli baxaq bir ipdə gərilmə qüvvəsi ipi nə qədər qüvvə ilə dartırıqsa odur. Bax bu ipi F qüvvəsilə dartırıq, düzdürmü? Deməli bu ipin hər yerində gərilmə F qədər olacaq. Yəni baxın burdakı gərilmə qüvvəsi olacaq F qədər. Və bu ipi də F ilə dartırıq. İndi bu bloka baxdığımız zaman bu blok tarazlıqda olduğu üçün demək ki üzərindəki əvəzleyici 0 olmalıdır. Yəni bloka Aşağı istiqamətdə təsir edən qüvvə nədirsə yuxarı da olmalıb. Burada aşağı G və 1G daha var. Blok çəkisi və yük çəkisi. Yuxarı isə bir F var. Biz deməli buna yuxarı istiqamətə təsir edən bu F-in şaqlı toplamanı da tapmalıyıq. Burada F-i toplamanlarına ayırdığım zaman üfüqi toplamanı F cosinus 30 dərəcə, şaqlı toplamanı isə F sinus 30 dərəcə olacaq. Yaxşı, indi blok üzərində əvəz reysinin sıfır olması üçün yuxarı-aşağıya bərabər olmalıdır. Yuxarı F var, yuxarı F sinuz 30 dərəcə var. Aşağı isə 2 dənə G var və blok çəkisi, bir də yükün çəkisi. Bu da nə olur? F üstə gələnsin F/2 = 2G edib. Deməli 2/3 F = 2G olar. Burdan F-ı alsaq 4G/3-ü vermiş olacaq. Qüvvə olar. 4/3-ki. Bir də e, burada indi soruşa bilərsiniz. Yaxşı, bəs bu e, F kosinus arif, kosinus 30 dərəcə nə olar? Bu da baxın, əgər bu ipdə gərilmə istəsəydi, bu ipdəki gərilmə qüvvəsi F kosinus 30 dərəcə bərabər olacaqdı. Baxırıq üçüncü suala. Şəkildəki dövrədə açar açıq olduqda dövrənin ümmi tutumu C1, bağlı olduqda isə C2-dir. C1 böl C2 nisbətini tap. Deməli dövrədə açar açıq olanda C1 olur. Açar açıqdır. Dövrəni hərfləndirsək, baxın bura K olur. Yuxarı baxın düz bir tel gedir. O zaman burada K olacaq. E, burada Ldir. Yəni bu dövrə açıq olduğu üçün baxın burada elə bir ki bu orta hissə, bu orta hissə yox kimi düşünün də, yəni bura yoxdur. Yəni, dövrədə açar açıqdır burə belə bir naqil burada yoxdur. Bəzən çaşılıb oralara da hərf yazılır. Yəni yazmaq etdiciyox. Orda heç bir şey yoxdur. Dövrə belə bir dövrədir. İndi bu dövrənin ümumi müqavimatını, ümmi tutumunu tapmalıyıq. Hərflərimizi yazdıqdan sonra baxın K və L arasına baxdığımız zaman. Diqqət edin, burdakı bu iki kannenin saat əqrəyi iki eyni tutum arasında qaldı hər ikisi eyni hərfin arasında qalıb. O zaman bu ikisi qısa qapanmır, uğurur. Bunlar yoxdur. K-l arasında sadəcə 1 dənə 6C şey qaldı. K-l arasında sadəcə 6C şey var. Deməli birinci halda dövrənin ümmi tutumu 6C-yə şey bərabərdir. Gəldiyində ikinci hal. İkinci halda açarı qapasaq. Bax, açarı qapadıq. Dövrəni hərfləndirsək yenə bura K olur, yenə bura K olur, bura L olacaq. Vaq aşağı isə bu zaman burada düz bir tel formasına gedir. Bur o zaman L olacaq. İkinci halda dövrəni yığsaq K və L. Baxın K ilə arasında nə var? Bir dənə burada 2-si. Bir dənə burada 3-sü, bir dənə burada 6-sı. Hər üçü də eyni K ilə arasına qalmadımı? Deməli bunların üçü də bir-birinə parallel qalmış olur. Bax hər üç kondensator da burada K ilə arasında bir-birinə parallel qalacaq. El biraz yuxarı çək. Birincinin tutumu 2 ikinci 3 ise, üçüncü 6 ise. E üçü de paralel. Paralel birleşmede tutumu tapanda ne edirik? Topluyoruk. Bunların üçünü de toplasak ne olur? 5, 6, 11 sayını vermiş olur. Bize de birinci aldaki tutumun ikinci nispeti. Birinci alda 6 ise, ikinci alda 11 ise. Nispet 6 böl 11'i vermiş olur. Cevabı olur. A var ya. Bağlı 4-cü suala. Şəkildəki dövrədə ampermetrin göstəricisi 3 amperdir. Voltmetrin göstəricisi neçə volt olar? Deməli, ampermetr 3 amperi göstərir. İndi deməli, burada 6 ohmun üzərindən 3 amper keçir. O zaman bu 6 ohmun üzərindən də 3 amper, bu 6 ohmun üzərindən də 3 amper gedəcək, düzdürmü? Və burdakı bax ə, hər 3ü 6 olduqundan hər üçündən keçən cərayan da eynidir. Bu cərayanlar bura gəlsə, bax, bu cərayan gəlib voltmetrdən keçə bilməz. Yuxarı gedir. Burdakı da yuxarı gedir. Bu da düz gedir. O zaman bax 3 amper, 3 amper və 3 amper gəlib birləşib 8 omun üzərinə nə qədər keçəcək? 9 amper olaraq keçəcək. Düzdürmü? İndi bu voltmetr də burdakı 8 oma paralel birləşib. Düzdürmü? Bax bu voltmetr 8 oma paralel birləşib. Yaxşı, burdakı 8 Ω-un üzərində indi nə qədə gərginlik olacaq? Q = IR-dən 9 * 8 = 72 voltu vermiş olar. Doğru cavab olar E variantı. 41 nömrəli sual var. X cismi şəkil 1 və şəkil 2-dəki kimi intensivliyi y və 2y olan bircins elektrik sahəsinin sahələrində tarazlıqdadır. İplərdəki gərilmə qüvvələrinin nisbətini tap. Deməli şeklə baktığımız zaman x cismi deyil, düzdürmü? Yəni burada da cismə 1 MJ-ə qədər ağırlıq təsir edir. Burada da eyni ilə cismə 1 MJ-ə qədər ağırlıq qüvvəsi təsir edəcək. <coughs> İp gerilməsi burada yuxarıdır. Düzdürmü? İp gerilməsi burada yuxarı. E, digər tərəfə gəldim zaman indi bax şəkil 1-ə baxaraq biz elektrik qüvvəsinin hansı istiqamətdə olduğunu bilmirik. Niyə? Çünki bu yüklü zarricənin işarəsini bilmirəm. Amma şəkilikə baxdığım zaman bu ipdəki gərilmə və görürəm ki bu yüklü zərrəciyə təsir edən elektrik qüvvəsi bax intensivli xətləri istiqamətinə getmir, yəni ilk başda yüklü zərrəcək burada olmalı idi. Bu intensivli xətləri istiqamətinə gedib, demək ki bu yüklü zərrəciyə təsir edən elektrik qüvvəsi intensivli xətləri istiqamətindədir. Düzdürmü? Q hansı işarəli yüke təsir edən qüvvə intensivli xətləri istiqamətində olur? Müsbətə Deməli yük müsbətdir. E burada da müsbət olsa, burada təsir edən qüvvə də yenə intensivlik xətləri istiqamətində, yəni Qy -yə burada da yuxarıya yönəlməş olacaq. İndi hər iki hal üçün də tarazlıq şərtini yazaq. 1-ci halda tarazlıq şərtini yazsaq T1 üstə Qy = MJ olacaq. Deməli burdan T1 alsaq bu MJ - Qy İkinci halda isə tarazlıq şərtini yazdığımız zaman bax belə bir şeydə. Burada bu ipdəki gərilməni, bu ipdəki gərilməni iki topla yana ayıraq. Bax, biri bura olacaq, biri də bu olacaq. Düzdürmü? Bura 45 dərəcədirsə, bura da 45 dərəcədir. Deməli bura olur T2 cosinus 45 dərəcə, qarşısı nə olur? T2 sinus 45 dərəcə. Düzdürmü? Bunun üçün tarazlıq şərtini yazsaq Yuxarı aşağıya, sağ sola bərabər olmalı. Yuxarı T2 sinus 45 dərəcə, aşağı MJ var. Eee, sağa doğru QY, sola doğru T2 kosinus 45. T2 kosinus 45 dərəcə bərabərdir 2 QY-yə. Düzdür mə? Bunu indi həll edib burada T2-lərin qiymətini tapaq. T2 vurulsun. Sinus 45 də kök 2/2 bərabər MJ-yə. Düzdür mə? Aşağıda 2Q 2QY-ni e, yazsaq T2 vurulsun kök altında 2/2 yenə nəyə bərabər olur? 2QY-yə. Düzdür? Bunları vermiş olurlar. Deməli burada QY-ni alsaq, bax burada QY-ni alsaq. Bu nə olur? T2 kökdə 2 bölünsün 4 olur. Deməli e, MJ-ni aldık ki T2 kökdə 2/2 idi. QY-ni aldık ki T2 kökdə 2 bölünsün 4. Bunları aparıb birinci de yerine yazam. Aparıb yazsam T1 beraberdi. MJ çıxılsın Q'ye değil. MJ ne kadar oldu? T2 kökte 2 böl 2. Çıx. Q'ye ne oldu? T2 kökte 2 bölünsün 4. Bunu çıktığımız zaman T2 kökte 2 böl 2'ni almış olur. E, 4'ü almış olur. Demek ki, T1 beraberdi. T2 kökte 2 bölünsün 4. Bize de deyir ki T1'i T2'ye böl. böldüyümüz zaman kök(2)/4 böl, nisbətini almış olar. Cavab olar E variantı. Yəni sonunu başqa cürə də yaza bilərsiz. Mən sadəcə MJ və QY-ni ifadə etdim burada, aparıb T1-də yerinə yazdım. Siz başqa formada da ifadə edib həll edə bilərsiniz. Yəni sonunu istənilən formada apara bilərsiniz. Baxırıq 6-cı suala. Top mermisi 40 metr yüksəkliyindən 20 metr/s sürətlə hərəkət istiqamətində atılır. Mərmi səddən 10 metr hündürlükdə olduqda sürəti neçə metr/saniyə olar? Deməli, müəyyən hündürlükdən fəqətilmiş bir cisim. Bu top gəlib B nöqtəsindən çıxdığı zaman nə olur? Burada bunun sürətinin bir fəğri toplananı olacaq. Bir də şaquli toplananı olacaq, düzdürmü? Vy. İndi baxın, burada fəğri toplanan deyirik ki, heç zaman dəyişmir. Atlananda 20 deyilməz. Deməki, havanın qoruma qüvvəsi olmadığından da bu B nöqtəsindəki üfüqi toplanan 20 olacaq. Bəs şaquli toplanan nə olar? Şaquli toplananı tapmaq üçün bu cismin neçə metr aşağı gəldiyini tapmalıyıq. Ümumi 40 metr hündürlükdən gəlirdi. Yerdən 10 metr hündürlüyü soruşuruqsa, deməli bu cisim aşağıya doğru neçə metr düşüb? 30 metr düşüb, düzdürmü? İndi 30 metr düşdüyü zaman şaquli toplanan nə olar? Vy bərabər kök altında 2jh-ə əsasən tapaq. Ve y burada ne olur? Kök altında 2 vur 10 vurulsun 30'a. Bu edir kök altında 600. Düzdü mü? Demek ki bunun y oldu. Kök altında 600. Şimdi bize buradaki cismin süratini deyir. tap v'sini. V nedir? Kök altında vx kvadratı üstüne gel vy kvadratıdır. Getirip yerine koysam vx'im 20 kvadratı 400 üstüne gel Vx kökte 600'dü. Kvadratı 600. Bu da olur. V beraber kök altında min. Buradan da kök çıkar. 10 kökte 10. Metre bölünsün saniye. B'deki süreti olur. 10 kökte 10 metre böl saniye. Bugünlük de sual izahlarımız bu kadar. İzlediğiniz için, rey bildirdiğiniz için, videonu beğendiğiniz için, paylaştığınız için hamınıza önceden teşekkür ederim. İnşallah sabah Başqa bir videoyla daha gələcəyəm. Sağ olun, sağ olun.